Nə vaxtsa dərd-kədərdən uzaq, sağlam, xoşbəxt bir həyat vardı. Sonra həyatımı məhv eləyən narkotik maddələrlə tanış oldum. Dedilər ki, bir dəfə ilə heç nə olmaz. İnandım. Dedilər ki, həyatına rəng qat. Aldandım. Rəngləri qarışdırdım. Peşman olmuşam. Bu tanışlıq həyatımı məhv elədi. Məni yerlə bir elədi. İnanmayın. Aldanmayın. Mənə baxın. Narkotiklərə yox deyin.